Salam, bu videoda sizlərlə birlikdə xüsusi sınav testlərimizin izahına başlayırıq. Baxaq görək, bu suallar arasında bilməli olduğumuz önəmli nələr var. İlk sualımız mətn məntiqi təhlilin analitik hissəsindən belə bir sualdır. İndi görək, bu sualı necə həll edə bilərik. Aşağıdakılardan hansı həyat pozan istifadə eləmədən rəsm çəkmək sənətidir cümləsinə mənaca ən yaxınıdır deyə bizdən soruşur. İndi biz variantlara belə baxmadan birbaşa bu cümlənin özündən məna çıxarmağa çalışsaq, çox da çətin cümlə deyil, düzdür? Bilirik ki, bir növ həyatımızda da yaşadığımız hadisələri, atdığımız addımları, keçən zamanı bir növ geri qaytara bilmirik. Buna bir bənzətmə eləyib, rəsm çəkmək sənətinə bənzədib. Yəni, rəssamlıqda da əgər pozan istifadə eləmiriksə, yaşadıklarımızı, çəkdiklərimizi, xəttləri, nöqtəni, rəngləri pozan yoxdursa bizim dəyişmək kimi bir fürsətimiz də yoxdur. Yəni geri qaytarmaq fürsətimiz yoxdur. Variantlara gəlmiş olsam birbaşa buradan çıxan məna. D variantına fikir versək, yaşanan hadisələri geri qaytarmağın yolu yoxdur demək istəyir yuxarıdakı cümlə. Yəni həyatımızda rəsm çəkərkən necə ki pozan istifadə eləmiriksə, çəkdiklərimizi geri qaytara bilmirik, həyatda da yaşanan hadisələri geri qaytarmağımız mümkün olmur. Birbaşa buradan çıxan məna lazım idi deyə doğru cavab oldu D variantı. Biz əgər A-ya, B-yə, C-yə, Y-yə baxsaq, bəlkə də bəzilərimiz bir növ bənzədib o variantlardan da birini seçə bilər. Amma bu suallarda mütləq fikir verməliyik ki, birbaşa buradan çıxan məna olsun. Yəni birbaşa buradan çıxan məna deyilsə, bəlkə də əlaqələndirdiyiniz cümlə doğru ola bilər, amma birbaşa buradan çıxmırsa, biz onu doğru cavab kimi götürə bilmərik. Məsələn, A-da yazıb ki, insan həyatı bir rəsm kimi rənglidir. Bəli, həqiqətən də insan həyatı bir rəsm kimi rənglidir. Amma yuxarıdakı cümlədən çıxan məna deyil axı bu. Ona görə A variantını atdıq. B. Bəziləri yaşamağı bir sənət olaraq qəbul edir. Bəlli, məsələn, mən yaşamağı bir sənət kimi qəbul edirəm. Amma bu yuxarıdan çıxan, o yuxarıda verilən cümlədə olan məna ilə eynilik təşkil eləmir. C variantı, sənətçilərin həyatda müvəffəqiyyətli olmaq şansı daha çoxdur. Bunu razılaşmıram. C variantını atdım. Hətta razılaşmaq bir qırağa, həm də nədir məsələ? Yenə də buradan çıxan bir məna deyil. Razılaşmış olsaydım da belə. Y variantı, həyatda səhv etmək qaçınmazdır. Bəli, doğrudur. Hər kəs səhv edir həyatda. Amma yenə birbaşa yuxarıdan çıxan məna bu deyil. Mənaca ən yaxın olan D variantıdır dedik. İkinci suala gəldik, keçdik. İndi ikinci sual. Kamal, Səlim, Ramin, Bəhram və Kənanın öz stolları var. Kamal və Kənanın stollarının üstündə kompüter var. Bir kənardan səliqəli sistemli də yaza bilərik və yaxud uzatmamaq üçün birbaşa mən elə üstlərinə də adların hamısını görürəm də qeyd edə bilərəm. Bura qədər oxudum. Kamal və Kənanın stollarının üstündə kompüter var. Kimlərin? Kamal və Kənanın. Yazıram. Kompüter. Elə K ilə işarələyəcəm. Olsun, bitsin. Digərlərində isə ancaq kitabçalar var. Kitabçaları da K ilə işarələsəm qarışacaq. Ona görə onları da neyniyim? Laf fərqli rəng götürüm. Sadəcə baxın, ça yazıram. Ça. Kitabça. Oradan bilmiş olarıq. Və bir dənə də bura yalnız deyə qeyd edeyim. Bilək ki, yalnız kitabça. Oldu? Bura qədər oxuduq. Ramin və Kamalda həm təlimat, həm də yaddaş kitabçaları var. Kimlər idi bunlar? Ramin və Kamal. Həm təlimat, həm də yaddaş kitabçaları. Deməli, Kamalda yazıram üstünə. Həm təlimat, həm də yaddaş kitabçası. Oldu? Eyni şəkildə Ramində də təlimat və yaddaş kitabçası. Oldu? Bura qədər oxuduq, ayırdım, bitdi. Bu hissəsində belə qarışdıranlarımız olmuş olar ki, bəs kitabçalar ancaq Səlim, Ramin, Bəhramdaydı. Baxın, yuxarıda deyirsə ki, digərlərində ancaq kitabçalar var. Bu o deməkdir ki, bunlarda kitabçadan başqa kompüter falan belə bir şey yoxdur. Ancaq kitabçadır. Amma bu o demək deyil ki, digərlərində kitabça yoxdur. Oldu? Yenə təkrarlayıram. Bu şəxslərdə yalnız kitabçalar var. Təlimat kitabçası ola bilər, yaddaş kitabçası ola bilər. Kompüter yoxdur anlamındadır.
Bunlarda yalnız kitabçanın olması başqalarında kitabçanın olmaması anlamına gəlmir. Başqalarında da kitabça ola bilər. Oldu? Sadəcə bunlarda demək istirdi ki, yalnız kitabçadır, kompüter falan, başqa heç bir şey yoxdur. Gəldik sonra düşdük aşağıya. Ramin və Kamalda həm təlimat, həm də yaddaş kitabçaları var. Sonuncu cümləmiz buydu. Qalanlarında isə ancaq yaddaş kitabçası var. Deməli, Ramin və Kamaldan başqa qalanlar kim qaldı? Səlimdir, Bəhramdır, Kənandır. Bunlarda nə oldu? Yaddaş kitabçası. Ona görə nə edirəm? Bir dənə burada götürüb Kənana yaddaş kitabçası deyə qeyd edirəm. Qeyd elədim. Bura qədər də gəldim. Kamal və Bəhramın stolları taxtadandır. Qalanlar isə taxtadan deyil. Kamal və Bəhram. Kamal, bir də Bəhram. Taxtadan olanları da belə qırmızı ilə işarələdim. Qalanlarında da taxtadan deyil. Bura qədər də gəldik. İndi deyir, kimin kompüteri taxta stolun üstündədir? İndi baxıram ki, taxta stolun üstündə ümumiyyətlə kompüter ola biləcək neçə şəxs var idi? Biri Kenan idi, digəri də Kamal idi. İndi nəticə etibarilə taxta stol Kamalda və Bəhramdadır. Həm də taxta stol olmağından əlavə olaraq bizə nə lazımdır? Stolun üstünə kompüterin olmaq lazımdır. Bu da yalnız kimdədir? Yalnız Kamaldadır. Ona görə doğru cavab nə oldu? Y variantı. İndi mən bir-bir bunları belə detallı bir şəkildə yazdım. Təbii ki, birbaşa biz son cümləyə gəlmiş olsaydıq. Deyirdi, kimin kompüteri taxta stolun üstündədir. Onda gələrdim, elə son cümlələr oxumağım kifayət eləyərdi, düzdür? Ən başdan Kamal və Kənanın stollarının üstündə kompüter olduğunu bilirəm. Və kompüteri bir buradadır, bir də buradadır. Bir də deyirdi, Kamal və Bəhramın stolları taxtadandır. Bir Kamalda taxtadandır, bir də Bəhramda. Elə bu cümlələri quran kimi hər şey bitirdi. Kitabçalarla özümüzü yormağımıza gərək qalmırdı. Və nəticədə kimin kompüteri taxta stolun üstündədir? Bilirəm ki, kompüteri və taxta stol olan Kamaldır deyə yalnız Kamalın. Nüməli fikir verirsə, sistemli bir şəkildə birbaşa cavaba gəlmək belə oxuyub bitirəndən sonra, mətndən tam tanış olandan sonra mümkün olur. O baxımdan da bəzən mətni yaxşı bir şəkildə bir dəfə heç olmasa üzdən oxumaq bizim işimizi rahatlaşdırır. O baxımdan da sizə tövsiyəm olar ki, çalışın birinci mətni yaxşı bir şəkildə oxuyun. Bəlkə də həqiqətən sonda olan cümlə bir də hər bir şeyi bir-bir qurmağımıza gərək buraxmayacaq. İkinci sualı bildik, gəldik üçüncü suala. Deyir, qanun uyğunluğu müəyyən eləyin və doğru variantı tapın. Sürətli bir şəkildə artıq yazmağa başlayacağım. Ox işarəsi sağa baxır, yuxarıya baxır, sola baxır, indi aşağı baxmalıdır. Aşağı baxan ox işarələrini saxlayıram, digərlərini atıram. Sonra bir fərqli axtarmalıyam da, düzdür? A ilə D variantı qalıb variantlarımız. Görürəm ki, bu hissəsində A-da ağ kvadrat var. D variantında amma qara kvadrat var. İndi baxaq görək, ağ kvadrat olmalıdır, yoxsa qara kvadrat olmalıdır. İndi bu ox işarəsinin elə istiqaməti boyunca baxsam, bura solu olmuş olsun. Buradan baxanda, bel hissəsindən baxanda. Düzdür, burada sağı olmuş olsun. Qara kvadrat haradadır? Sol tərəfdə, düzdür? İndi fikir verirsə, ox işarəsi yuxarıya baxır. Yenə bel hissəsindən baxıram. Qara kvadrat solda, ağ kvadrat sağda. İndi yenə bel hissəsindən baxacam. Qara kvadrat sol, ağ kvadrat sağ. Yenə nə olmalıdır? Bel hissəsindən baxanda, görürsünüz, buradan baxanda istəsəz çevirib də baxa bilərsiniz. Kompüterinizi, nə bilim, telefonunuzu. İndi qara kvadrat soldadırsa, sol buradır bizdə, sağ hardadır? Buradadır. Ona görə D variantını da atıram, A variantını tapmış oluram. Sonra baxın, belə də eləyə bilərsiniz. Şərt deyil ki, siz hər səfərində elə ardıcıllıqla gedəsiniz. Döndərmə ilə bağlı olan sualları biz 2-2 ayıraraq da işləyə bilirik. Buradan bu alınır deyərəm, buradan da bu alınır deyərəm. Düzdür? İndi qara kvadrat yuxarıdaydı, indi aşağıdadır. Tərsinədir də, düzdür?
Soldadsa harda olmalıdır qara kvadrat, sağda. Qutardı. Görürsünüz, yenə A variantı. Necə ki, başqa bir hissəsinə baxım, A kvadrat. Aşağıdadır, yuxarıdadır. Deməli, A kvadrat sağdadırsa harda olmalıdır, solda olmalıdır. Görürsünüz, bu formalarla da gəlib cavaba çıxa bilərik. Üçüncü sualda bildiyimizə görə keçirik növbəti suala. Dördüncü suala. Qanunyolu müəyyən edib doğru variantı tapmalıyıq. Tələblərdən demək olar ən çox soruşulan sual hələ ki bu olub. Əslində diqqətli baxanda görürük ki, çox da elə qəliz bir sual forması deyil. Variantlar da lap istəyirsə qarşısına düzək. A variantı dairə və kvadratdır. Düzdür, daha doğrusu dairə və üçbucaqdır. Sonra B variantı üçbucaq və qara kvadrat. C variantı qara kvadrat və qara dairə. D variantı ağ kvadrat və ağ dairə. E variantı ağ üçbucaq və ağ kvadrat. İndi mən burada kiməni istəyir? Bunu tapmamışdan əvvəl çalışacağım ki, görüm tapa biləcəyim yerə qədər sol tərəfdəki sözləri necə əlaqələndirə bilərəm, ümumiyyətlə hansıları tapa bilərəm. İndi fikir verirsə, sol tərəfdəki sözlərdə buradakı ba ilə buradakı ba bir-birinə eynidir. La ilə la eynidir, lə ilə lə eynidir, ki ilə ki eynidir. Amma sonun ortaq düşdüyü bir yer yoxdur. Eyni şəkildə mənin də ortaq düşdüyü bir yer yoxdur. Qalan bütün hecalar ortaqdır, düzdür? Gəlirəm sağ tərəfə indi. Fikir verirsə, buradakı ağ dairə ilə eynidir. Və sol tərəfdə 4 hərflidir sözümüz, sağ tərəfdə 2 simvolludur, düzdür? Oradan bilirəm ki, hər bir simvola 2 hərf uyğun gəlir. Yəni, qara üçbucaq, qara kvadrat, qara kvadrat, ağ kvadrat, ağ kvadrat. Hamısında bu formada ortaq simvol var. Amma yalnız fikir verirsə, əvvəlindən xətt çəkdiyim, axırı boş olan qara kvadrat, qara dairə variantıdır. Yəni, buradır. İndi bizdə də baxın, əvvəlindən xətt çəkdiyim, axırı boş olan hansıdır? Kimə sözüdür. Deməli, kimə sözünün şifrəsi uyğundur bu sətrə. Kinin şifrəsi qara kvadratdır, mənin şifrəsi də qara dairədir. Sonra baxın, əvvəlin üstündən xətt çəkməmişəm, amma axırın üstündən xətt çəkmişəm. Əvvəlin üstündən xətt çəkməmişəm, axırın üstündən xətt çəkmişəm. Soba sözüdür də, düzdür? Mənim sobanın şifrəsi də bura uyğundur. Yazdım bura. Soba. Deməli, ağ üçbucaq oldu so. Eyni şəkildə ba da oldu ağ kvadrat. Davamını tapa bilərəmmi? Bəli, tapa bilərəm. Niyə? Çünki artıq bilirəm ki, bu hissədən qara kvadrat əgər 2 idisə, bu sətrin şifrəsinin axırı nə olmalıdır? 2 olmalıdır. İndi axırı 2 olan hansı söz var? Ləki. Görürsünüz, yazdım bura. Ləki. Məllənin şifrəsi nə oldu? Qara üçbucaq. Birinci sətirdə axırı qara üçbucaqdır deyə axırı nə olmalıdır? Lə olmalıdır. İndi hardadır o söz? Lalə. Yazdım bura. Sonra deməli laya nə uyğun gəldi? Ağ dairə uyğun gəldi. Bu sətirdə axırıncı simvolu ağ dairə deyə axırı la olmalıdır. Həm o axırı la olan da nədir? Bala. Qutardı. Fikir verirsə hər bir şeyi tapdıq. Nə ola bilərdi ki, digər sözləri istəyərdi. Ona görə mən hamısını addım-addım bir-bir sizə müəyyənləşdirməyi göstərmiş oldum. Gəldim, bizdən kimə sözünü istədiyinə görə qara kvadrat, qara dairə deyə C variantı olaraq müəyyənləşdirdik. Keçdik 5-ci sualımıza. Halqalardan hansının yerini dəqiqliklə müəyyənləşdirmək mümkündür deyə soruşur. Bir sürətli yazacağım, bir də detallı formada yazma qaydasını bir növ daha qısa bir şəkildə üstündən keçəcəm. Biraz bunu yerləşdirim, əla. İndi biz nə demişdik? Demişdik ki, bu halqaların aşağıda hansılar olduğunu bilməyimiz üçün səliqəli bir şəkildə bunların xəttlərinin sayını, getdiyi yolları və s. yazmalıyıq. Yazıram, məsələn, bunun 1, 2, 3 dənə xətti var. Yazdım 3. H-ın 1, 2, 3, 4 xətti var. Yazdıq 4. F-in 1, 2, 3, 4, 5 xətti var. Qeydlədik 5. D-nin artıq sürətlənirəm. 4 xətti var. 3 xətt burada, 4 xətt burada, 5 xətt burada, 4 xətt burada. Aşağıda da eyni şəkildə. Vaxtımız getməsin deyə mən yazacağım. Siz uzaqbaşı səliqəli özünüz bir-bir sayarsınız. 3 xətt, 5 xətt,
4 xət, 4 xət, 4 xət, 3 xət, 5 xət, 4 xət. Hər birini qeyd elədik. İndi xətlərinin sayı az olanlardan başlamaq, əgər koordinatlarını yazacaqsınızsa daha rahat olar. Koordinatlarını yazaraq getmənizi tövsiyə edirəm, çünki başlanğıc olaraq xüsusilə ilk dəfə yazırsınızsa bu tipdən sualları, yoxsa rahat-rahat hər bir şeyi görə bilməyəcəksiniz. Mən indi sürətli cavabı tapma yolunu deyim bu sual üçün. Sonra digər alternativ vərdiş elətdirəcək bizi, yolla davam eləyərəm. Görürəm ki, burada diqqətlə baxanda 4 xəttlər var ki, 4 xəttlərin 3'ü bir-birinə birləşib burada. Amma yalnız bir dənə 4 xətti burada kənarda təkdir. Görürsünüz, 3'ü bir-birinə birləşib, digər amma kənarda tək qalıb. İndi aşağıda əgər bu 4 xəttlər bir-birinə birləşibsə, deməli bunlar bir-birinə birləşən BYH 4 xəttiləridir. Digəri kənarda təkdirsə, deməli bu kənarda tək olan da hansıdır? D-dir, qutardır. Deməli bu halqaya götürüb yazıram D. Deyə bilərsiniz ki, nə bilirsiniz? Bəlkə fırlanıb bu 3 dənəsi başqalarına birləşib filan. Yadda saxlayın ki, bu suallarda birləşən o qonşularımız var ha. Onlarla yolumuz, əlaqəmiz qəti itmir. Necə varsa elə də qalır. Sadəcə fərqli bir deyək rakursdan göstərir bizə bu şəkli. Biz də müəyyənləşdirməli oluruq. Oldu, gedilən yollar, qonşularımız ömrü boyu dəyişməz bu suallarda. İndi cavab nə oldu? A variantı. Deməli, dəqiqliklə müəyyənləşdirmək mümkündür. Bəs digərlərini tapmaq mümkün olmurmu ki, başqa bir dənə də halqa var ki, onu tapa bilirik, amma digərlərini tapa bilmirik. Necə tapırıq? Məsələn, görürəm ki, yerdə qalan 4 xəttlərdən yalnız bu 4 xəttidir ki, həm bu 5 xəttiyə, həm də bu 5 xəttiyə birbaşa yolu var. Amma digər bu 4 xəttinin yalnız birbaşa bu 5 xəttiyə yolu var. Eyni şəkildə bu 4 xəttinin də yalnız birbaşa bu 5 xəttiyə yolu var. Deməli, yeganə B-dir ki, 4 xəttilərdən hər iki 5 xəttiyə yolu var. O baxımdan da gəlirəm aşağıda, görürəm ki, hər iki 5 xəttiyə yolu olan yalnız bu 4 xəttidir. Ona görə B-nin də yerini dəqiqliklə müəyyənləşdirə bilirəm. Variantlara baxın, variantlarda B olsaydı B də doğru olardı. Yoxdur deyə dərindən nəfəs alırıq, deyirik ki, əla. Yerdə qalanları müəyyənləşdirmək niyə olmur? Məsələn, 3 xəttilərdən başlasaq. Bu 3 xəttidən yol gedir 4 xəttiyə, 5 xəttiyə, bir də 4 xəttiyə. Yazırıq. Yanında 4, 5, 4. Digər 3 xəttidən də yol gedir 4 xətti, 5 xətti, 4 xətti. Yazıram. 4, 5, 4. Fikir verirsinizsə 3, 4, 5, 4, 3, 4, 5, 4. Gedilən yollara qədər, kodlara qədər hər şey eynidir də burada. Əgər kodlar eynidirsə 4, 5, 4, 4, 5, 4. Biz gəlib aşağıda deyə bilməyəcəyik. Bu A-dır, bu C, yoxsa tərsinə. Bu 3 xəttlər həmin halqalarda, düzdür, istəyirsə baxın yazaq. Bu 3 xəttdən yol gedir 4-ə, 5-ə, bir də 4-ə. Yəni koordinatlarını yazsaz 4, 5, 4. Eyni şəkildə buradan da yol gedir 4-ə, 5-ə, 4-ə. Koordinatlarını yazıram, olur yenə 4, 5, 4. Nəticədə fikir veririk, görürük ki, A ilə C'nin koordinatları alındı. Ya A buradadır, C burada, ya da tərsinə bunu da ömrü boyu tapa bilmirik. Ona görə A ilə C'ni ömrü boyu tapmaq mümkün olmur. Görürsünüz, məsələn, A varsa atırsız gedir. Eyni şəkildə bu 4 xəttinin də koordinatı ilə bu 4 xəttinin koordinatını yazanda eyni kodlar alınacaq. Eyni. Eyni şəkildə bunları da yazıram. Eyni kodlar alınır həmin 4 xəttlərdə və ömrü boyu bunları biz müəyyənləşdirə bilmirik. Ona görə də Y-dir, H-dır, harda varsa atırıq gedir. İndi bu hissələri sizə qarışıq gəlirsə, çalışın mütləq şəkil analizi mövzusundan bu sual formasını işləyin. Bu sualın rahat 3-4 forması var ki, hamısı test toplumumuzda var. Orada geniş bir şəkildə baxıb bir növ işləyib izləyə bilərsiniz. Sualı bildiyimizə görə keçirik növbəti sualımıza. Stoku sualıdır. K elementer hərflərini bir növ düzməliyik və buradakı blokların içərisində nəzərə almalıyıq ki, hər 6 hərfdən bir dənə olmalıdır. Burada da, görürsünüz, qara ilə ayrılıb da, bu hissədə də, eyni şəkildə burada da. Bundan əlavə hər bir sətirdə də
Hər hərfdən bir dənə olmalıdır, qətiyyən təkrarlanma olmamalıdır. Hər sütunda da hər hərfdən bir dənə olmalıdır, qəti təkrarlanma olmamalıdır. Baxaq görək indi nə edə bilərik. Hərf sayı çox olan hissələrdən başlayıram. Bu sual işarəsini tapmalıyam da, düzdür? Bilirəm ki, sualın yerinə artıq bu sütunda T ilə R var deyə TR olmaz. Y variantında R yazılıb deyə R atdım. Sonra sətir üzrə M var, artıq sualın yerinə M yazılmaz deyə M-i də atdım. Başqa bir şey tapa bilmirəmsə, məcbur doldurmağa başlayacağım. Hərflərin sayı çoxdur deyə, məsələn, bu sətirdən başlasam. Bilirəm ki, N, R, M, T. Baxın, N, R, M, T. Bunlar var bu sətirdə, K ilə L yoxdur. Ya K-nı buraya yazmalıyam, L-i bura, ya da tərsinə K-nı bura, L-i bura. Belə yazanda görürəm ki, səhv eləmiş oluram. Çünki bu blokun içərisində bir dənə K var idi də onsuz da. İkinci K-nı götürüb niyə yazım ki mən bura? O baxımdan da K-nı götürüb yazıram bura. L də gəlir, rahatlıqla qalır bura. Sonra baxıram elə başqa bloka. Elə bu blokun içərisinə də baxa bilərəm. Görüm nə əldə edirəm, yoxsa yox. K-dır, N-dir, T-dir, L-dir. Nə çatışmır? Çatışmayan M-lə R-dır. Düzdür? M-i bura yaza bilmirəm. Görəm ki, aşağısında var. Ona görə M-i götürüb bura yazaram. R-nı da götürüb bura yazaram. İndi bu sətirdə çatışmayan nə qaldı? L qaldı. Görürsə, həqiqətən də bu blokun içərisində L olmalıdır. Elə buradan da baxa bilərdim ki, L-nı bura yaza bilmərəm. Yuxarısında var. L hərfi buradan başqa bir yerə yazıla bilməz. İşim rahatlaşır getdikcə. Bu blokun içərisində nə çatışmır məsələn? Çatışmır T. Görürsə, T-ni götürüb yazıram bura. Artıq doldurmayacağım, çünki məndə nə lazımdır? Mənə bu sual işarəsi lazımdır. Çox da məqsədindən uzaqlaşmamalıyam. İndi fikirləşirəm ki, bu sual işarəsinin yerində nə ola bilməz? Və yaxud da nə ola bilər? Diqqətlə baxsaq, ən çox tapdığımız hərflərdən biri, ən çox görsənən hərflərdən biri nədir hazırda? L-dir. Bu blokun içərisində L hərfi olmalıdır da, düzdür? Bilirəm ki, mən L-i buraya yaza bilmərəm. Çünki sətrində var. Sonra görürsünüz, buraya yaza bilmədim. X yazım bura, balaca. L-i nə bura, nə də buraya yaza bilmərəm. Çünki yuxarısında L var. Düzdür? Eyni şəkildə L-i burada yaza bilmərəm. Çünki yuxarısında L var. Nəticədə bu blokun içərisində də L olmalıdır axı. Ona görə nə qaldı? L gəldi, qaldı bura. Yəni, bir də bunu uzun-uzadı doldurmağımıza qəti gərək qalmadı. 6-cı sualımızda tapdığımıza görə keçirik 7-ci sualımıza. Doğru açılışı müəyyənləşdirməliyik bu 7-ci sualımızda. İndi görək bunu bura necə yerləşdirərik. Elə bir variantlardan başlayıram. A variantı. I-nın yuxarısı M, sağı O. I-nın yuxarısında M-i görməyim üçün I-nı fırlada bura gətirməliyəm. I-nı bir dəfə 90 dərəcə fırlatsam belə dayanacaq, bir dəfə də fırlatsam belə dayanacaq. Düzdür? İndi görürəm ki, I-nın yuxarısında M olanda O solundadır. Amma A variantında I-nın yuxarısı M, O sağında verilib. Ona görə A variantını atdım. Sonra M-in yuxarısı A, sağı O. A-nı fırlada gətirirəm. A bir dəfə fırlanır, gəlir, belə dayanır. Bir dəfə də fırlansa, gəlir, dayanır, belə. Görürəm ki, M-in baş hissəsi A-nın baş hissəsinə baxır. Amma burada M-in baş hissəsi A-nın ayağına baxıb. Ona görə B variantında ata bilərəm. Hətta baxın, M-in yuxarısı A, solu O. M-in yuxarısı A, sağı O. Ona görə də ata bilərəm. Hətta baxın, mən artıq baxan kimi deyirəm ki, B variantı yanlışdır. Niyə? A-nın bircə dənə ayağı var da. A-nın bircə dənə ayağı var. Əgər bu da R-ə tərəf baxıbsa, qutardı getdi. Bunu hara fırladırsınızsa fırladın. Artıq bu ayaq hissə R-in baş hissəsinə məxsusdur. Neynəsək də gəlib, M-in baş hissəsinə doğru baxa bilməz. O baxımdan da B variantı getdi. C variantı A-nın yuxarısında B, sağında R. A-nın yuxarısında B-ni görməyim üçün fırlada gətirməliyəm, düzdür? Və yaxud da B-ni kəsib gətirərəm bura. Olduğu kimi gəlir qaydalarımıza görə. Qaydalarımızı da fəza fiqurları playlistindən izləyə bilərik. Elə YouTube-da da hər yerdən tapa bilərsiniz bunu. Kub yazan kimi mən çıxıram onsuz. İndi bu A-nı bir dənə sola doğru fırladıram. Sola fırlanır, A gəlir dayanır belə. Və görürəm ki, A-nın baş hissəsi qəti B-yə doğru baxmır.
Düzdür? Ona görə C variantı da getdi, qurtardı. Sonra D variantımıza gəlirik. Erin sağı, daha doğrusu erin yuxarısı O, sağı I. Erin yuxarısında O'nu görməyim üçün mən nə etməliyəm? Şəklə buradan baxmalıyam. Düzdür? Həqiqətən də erin yuxarısı O, ox istiqamətindən baxanda sağına da düşür I. İstiqamət düzdür. İndi hərflərin bir-birinə baxış tərzi. Görürük ki, D variantında erin ağız hissəsi onun yan tərəfinə baxır. Paralel bir şəkildə dayanıblar. Burada da elədi də, ağız hissəsi onun yan tərəfinə baxır, paralel dayanıblar. Erin ayağı I-nın baş hissəsinə baxır, erin ayağı I-nın baş hissəsinə baxır. Qurtardı. Və D variantında hər şey qaydasındadır. Y-yə gəldik. Y variantını baxan kim atacağım? Niyə? Çünki baxın, R ilə M qarşı üzlərdir. Bunlar necə gəlib yan bəyan olsunlar? Və yaxud da az əvvəl dedik ki, R'in yan hissəsi O'ya baxır, amma burada R'in ayaq hissəsi O'ya baxır. Ona görə də Y variantını da rahatlıqla ata bilərik. 8-ci sualımıza gəldik. Bir nəfər düz bir sahədə bir nöqtədən bərabər addımlarla 10 addım şərqə. Deyək ki, buradadır. Ümumiyyətlə, yazıram buradan. Şimal, yuxarı deməkdir, düzdür? Yuxarı. Cənub, aşağı deməkdir. Çünki bəzilərimiz belə qarışdırırıq. Şimal, cənub söhbətlə. Şərq, sağ deməkdir. Qərb də sol deməkdir. Gəlin baxın, hamısını dəyişək. 10 addım şərqə. Şərq nə idi? Sağ. Yazıram sağa. Sonra 20 addım cənuba. Aşağıya. Daha sonra 30 addım qərbə. Qərb sol idi də yazıram sola. Və sonra da 40 addım şimala, yəni yuxarıya. Hərəkət etsə, bu şəxs ilk olduğu nöqtənin hansı tərəfində olar? Niyə yazıram buradan? Baxın, 10 addım, bu olsun 10 addımlıq məsafə. Yazdım 10. Sağa. Sonra 20 addım aşağıya. Sualımı dəyişmişəm də artıq. 20 addım aşağıya. Bura olsun 20. Aşağıya. Daha sonra 30 addım sola. İndi ona nəzərən mən hər halda belə çəkmərəm də xətti, düzdür? 30 addım deyirsə, sola doğru heç olmasa bunun təqribi 3 qatı qədər bir şey çəkməliyəm. Görürsə 30 addım sola gəldim. Və son olaraq 40 addım yuxarı hərəkət eləsə. 40 addımda bu 20 addımımızın 2 qatıdır. Yuxarıya doğru hərəkət edirəm. Deyək ki, buralarda saxlayayım. Çox da yazının üstünə çıxmayayım. 40 addımda bu. Nəticədə deyir ki, bu şəxs ilk olduğu nöqtənin hansı tərəfindədir? Baxın, ilk olduğu nöqtənin, nöqtə burada, hansı tərəfindədir həmin şəxs? Belə bir əyri tərəfindədir. İndi götürürəm bu əyri tərəfi, baxın, sağ tərəfdə yazdığımız. Bu bizim olduğumuz mərkəz nöqtə kimi qeyd edirəm. Başlanğıc nöqtəsini həmişə burada qeyd edirik. Və o xətti olduğu kimi bura çəkirəm. İndi hara düşdü? Yuxarı ilə solun arasına. Deməli, haradadır? Yuxarı solda. Yazarım yuxarı sol. Yuxarı sözü nə idi? Şimal idi. Solda nə idi? Qərb idi. Nə oldu? Şimal qərb. Şimal qərb haradadır? Y variantında. Qurtardı, getdi. Yəni, bu qədər sadə. Belə çox beyninizi qarışdırmanıza gərək yoxdur. 9-cu suala gəldik. 9 nəfər müəllim 3 seminarda iştirak eləməlidir. Hər bir müəllim yalnız bir seminarda iştirak eləməlidir. Bu müəllimlərin seminarda iştiraklarına dair aşağıda şərtlər var. A seminarında B seminarından bir nəfər artıq iştirakçı olmalıdır. Yazıram bura. Deməli, A seminarı var, B seminarı var, bir də C seminarı var. Deməli, A-da B-yə nəzərən plus 1 olmalı. Bir nəfər artıq olmalıdır. Sonra Z-Y-X-dan heç biri A seminarında iştirak edə bilməz. Yazıram bura Z, Y, bir də X. Bunları biz A seminarında görməyəcəyik. Bilən üstündən xəttə çəkək. Sonra W, V və U. Bunlar hardadır? B seminarında iştirak edə bilməz. Üstündən xətt çəkdik və T,
SR. Bunlarda S seminarında iştirak edə bilməz. Bunun üstündən xətt çəkdik. Şərtimizi qurduq. İndi artıq geri qalan variantlarla müəyyənləşəcək. Deyir B seminarında yalnız T və Z iştirak eləyərsə, B seminarına gəlirəm. Yalnız T ilə Z iştirak eləyərsə. Mən bura artıq 3 nəfər yazmalıyam da mən. Çünki A-da bir vahid çox olmalıdır. Onda deyir, S seminarında 9 müəllimdən neçəsi iştirak eləyər? T ilə Z-ni bura yazdım. Avtomatik elə bir çox şey məlum olur. Baxın, mən bilirəm ki, Z A-da ola bilməz. B-də olub, əla, Z ilə işim bitib. Bilirəm ki, Y ilə X qalıb da burada, Z çıxandan sonra. Y ilə X A-da ola bilməz. Y ilə X B-də ola bilərmi? 9-cu suala görə yox. Deyir, yalnız T ilə Z iştirak eləməlidir. Onda Y ilə X harada qalır? C-lər. Görürsünüz, Y ilə X-i götürdüm, anında yazdım bura. İndi eyni şeyi C-də yoxlayacağım və yaxud elə B-də də yoxlaya bilərəm. W-dur, V-də U-dur. Bunlar B-də iştirak eləyə bilməyəcəklər. Düzdür? Deməli, ya A-ya, ya da C-yə bunları yazmalıyam. Bilmirəm hansıları yazım birinci, ona görə qərarsız qalıb tez gəlirəm bura. Burada işim daha rahatdır. T artıq B-yə yazılıb deyə. S ilə R də C-də ola bilmirsə, avtomatik S ilə R harada olmalıdır? Olmalıdır. Burada. İndi hərflərdən fikir versəz, lap buradan da işarələyək. Görürsünüz, T gedib, Y-dir, X-dir, gedib, Z gedib, düzdür? S-dir, R-dir, gedib. Fikir versə elə, buradakı 3 dənəsi qalıb da. Bunları indi mən necə yerləşdirəcəm? Bilirəm ki, A-da bir nəfər çox olmalıdır. O bir nəfər yerinə ya W-dur, ya V-dir, ya U-dur. Üçündən hər hansısa biridir. Bilmirəm hansıdır. Məsələn, yazıram bura W, ox işarəsi göstərəm ki, yeri dəyişə bilər. Bəs V ilə U hardadır? V ilə U da artıq buradadır. Yenə bunları dairəyə alıram. Belə ox işarəsi ilə göstərirəm ki, W ilə tək-tək bunların yerləri dəyişə bilər. Və nəticə etibarilə 9-cu suala görə nə olmuş olur? C seminarında 9 müəllimdən 4-ü iştirak eləmiş olur. Doğru cavab oldu B variantı. İndi 9-cu sualı tapdıq, düzdür? 10-cu suala keçəndə nə etməliyəm? Mən tez 9-dan əldə elədiyim nəticələrini hamısını bir-bir silməliyəm. Ləğv elədim. 9-dan nə yazıb? 9 iştirakçıdan ən az neçəsi, burada çapda düşməyib deyə bunu əlavə edeyim, C seminarında iştirak eləyə bilər. İndi baxaq görək, ən az neçəsi C seminarında iştirak eləyə bilər. Yerləşdirməyə çalışacağım, görüm hara qədər C seminarını minimumda saxlaya bilirəm. İndi fikir verirsə, burada xüsusi qeyd eləməyib də, B-də kim iştirak eləyər filan və s. Ona görə mən əgər burada başlasam hər hansısa bir şey qurmağa, bir xeyli sayda vaxt itirəcəm. Ona görə də bilirəm ki, 9 müəllim var. Bu 9 müəllimin hər biri bir seminarda iştirak eləməlidirsə, bu sayı parçalamağa çalışaram. Şərtə görə bilirəm ki, A-da B-dəkindən bir vahid çox olmalıdır. Mən məsələn hansı sayları müəyyənləşdirə bilirəm? Bilirəm ki, B-də bir nəfər iştirak eləsə, onda A-da bir vahid çox, 2 nəfər olmalıdır, 9-dan 3-ü 7, C-yə qalır 6. Belə olanda C nə olur? Maksimum olmuş olur. Yazın buralar maksimum. Max. İndi B-də 2 olsa, A-da 3 olur. O halda 2, 3, bura neçəsi qalmış olur? Qalmış olur 4'ü. İndi B-də 3 olsa, onda artıq A-da 4 olur, 7, C-yə qalır 2. İndi baxaq görək B-də 4 ola bilirmi? B-də 4 olsa, A-da olmuş olur 5, onda C-yə 0 qalmış olur. Amma şərtə görə A seminarında, B seminarında, C seminarında müəllimlər iştirak eləməlidirlər. Ona görə də bizim minimal sayımız nə olur? Olmuş olur. C-də iştirak eləyən 2, maksimal sayımızda neçə olmuş olur? Olmuş olur 6. Hətta hərfləri düzmək kimi bir şey eləmiş olsaq, gəlin onu da göstərim, daha detallı görək. Yenə təkrar edirəm. Görürsünüz, məsələn, burada 1 niyə olmaz?
Burada 1 olsa, gərək bu ikisinə bir yerdə 8 olsun, düzdür? Amma bizə lazımdır ki, A-da 1 vahid daha çox adam olsun. Hansı iki ardıcıl ədədin cəmi 8 edir? Heç birinin. Ona görə mümkün olmur. Və yaxud da bura 0 olsa, bura 4, bura 5 deyə düşünə bilərsiniz. Amma baxın bizə minimum neçəsi deyil. 0 artıq iştirak etməmək sayılır, düzdür? Ona görə də minimalı 2-dir. Bir də təsadüfi formada şərtlər daxilində burada 2 nəfəri saxlamağa çalışaq, görək necə olur. Məsələn, bilmirəm mən də. Deyirəm ki, təqribi olaraq Z ilə Y A-da iştirak eləməsin, iştirak eləyə bilməz şərtimizə görə, iştirak eləsin C-də. Görürsünüz, 2 nəfər buraya yerləşdirdim. Sonra X A-da iştirak eləyə bilmir deyə qalır burada. V, W bir də U. Gəlir qalsın burada W və U. Qalsın burada. Nə qaldı? T, S, R qalıb C-dəki şəxslər, düzdür? Məsəl üçün, T ilə S-i götürüb yazıram bura, R-i də yazıram bura. Nəticədə A-da olur 4 nəfər, B-də olur 3 nəfər, C-də də 2. Və cəmi bir yerdə 9 edir, A-da 1 vahid daha çox olmuş olur, C-də də minimum sayda adam 2 nəfər iştirak eləmiş olur. 10-cu sualımızı bildik, gəldik 11-ci sualımıza. B seminarında iştirak edən yeganə müəllim R olsa, aşağıdakılardan hansı A seminarında iştirak eləyər? Gələk indi bunu yazaq. Yenə təbii ki, əvvəlki sualdan qalan hər bir şey silirik. B seminarında iştirak edən yeganə müəllim R olsa. Bilirəm ki, artıq burada 2 nəfər iştirak eləməlidir. A seminarında deyir, hansı A seminarında iştirak eləyər aşağıdakılardan. İndi gəldim. Mən bilirəm ki, C seminarında olan R artıq gəlib keçib bura. T ilə S də əgər C seminarında olmayacaqsa, T ilə S gəlib hara düşür? Avtomatik bura. Qutardı. Qalanını getməyimə ehtiyacı varmı? Yoxdur. Niyə? Çünki A-da 1 vahid çox iştirakçı olmalıdır. B-də R idisə, A-da da artıq T ilə S C-yə düşə bilmir deyə gəlib A variantında da, A seminarında T ilə S qalmış olur. Doğru cavabı nə oldu? Y variantı. Bəs yerdə qalanlar hara gedir? Yerdə qalanlar da təbii ki, C-yə. Məsələn, W-dur, V-dir, U-dur. Eyni şəkildə Z-dir, Y-dir, X-dir. Bayaqda yazmışdır, düzdür? Maksimalı 6 ola bilərdi ki, 6 iştirakçının 6-sında C-də bu şəkildə qurmuş oluruq belə olan halda. 11-ci sualımızı bildik. 12-ci sualımıza gəldik. Yenə sürətli bir şəkildə yaza bilərik. Məsələn, baş hissələrinə baxsaq. Dairədir, kvadratdır, uzunsov dairədir. Hərəsindən bir dənədir, düzdür, uzunsov dairə. Dairə, kvadrat. Kvadrat, uzunsov dairə, indi dairə olmalıdır. Variantlara baxıram. Baş hissəsi dairə olmayanları atıram. Bir A variantı qaldı, bir də D variantı. Sonra başqa hissələrə baxsaq. Qollarına baxaq məsələn. Qolları hər ikisi açıq, düzdür? Hər sətirdə bir dənə var. Yenə hər ikisi açıq. Burada yana doğru olan, görürsünüz, uzun əllər, qısa əllər, uzun əllər, qısa əllər, uzun əllər, qısa əllər. Və burada da uzun əl, qısa əl varsa, hər ikisi açıq olmalıdır. D-ni də atdım, A variantını saxladım. Başqa hissəsinə də baxa bilərdik təbii ki. Görürsünüz, yenə topları dairəvidir. Amerikan topudur. Bu da rombdur. Romb, dairə, Amerikan topu. Burada da deməli, Amerikan topu, romb, indi olmalıdır dairə. Görürsünüz, hər şey istənilən halda A variantında doğru gəlir. Düşünürəm ki, bu sualın öhdəsindən rahatlıqla gəlmiş olmalıyıq. 13-cü sualdayıq. Rənglərin asılılığından istifadə edilmiş olsaq. Bir kənardan sürətli yazıram. Görürəm ki, qara, ağ, qara. Nəyi verib? Ağı verib. Əgər ağdırsa hamısı nə olur? Qara olmuş olur. Üçüncü sətirdə qara, qara, ağ. Elə birinci sətirdəki məntiqdə düzdür. Yenə nə olub? Ağ olub. Ona görə oranı yazmıram. Sonra baxaq. Ağ, qara, ağ. Nə oldu? Oldu ağ. Deməli, 2 qara, 1 ağ da ağı verir. 2 ağ, 1 qara da ağı verir.
Əgər hamısı ağdırsa qaranı verir, əgər hamısı qaradırsa yenə qaranı verir. Buradan elə bu məntiqi çıxara bilərəm ki, hansı hallarda qara olur? Bütün rənglər eyni olanda qaranı verir. Görürsünüz yenə qara, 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 bütün rənglər eyni idi, qaranı verdi. Qalan digər halların hamısına nə olacaq? Ağ olacaq. Gəlirəm indi aşağıya, görüm cavabı necə müəyyənləşdirirəm. Nəticəni qara görürəmsə, deməli dam nə olmalıdır? Ağ olmalıdır. Çünki bütün rənglər eyni olanda qaranı verirdi. Ona görə bunlar getdi. B variantı, Y variantı getdi. Ağdır, ağdır, ağdır. Sual işarəsinin yerində dam ağ variant lazım idi bizə. Bir də yenə bura baxıram. Görürəm ki, bura qaradır. Qaradırsa, deməli həmin hissə mütləq eyni rənglər olmalıdır. Ağdır, ağdır. Yenə axırdan ikincisi ağ olmalıdır. Axırdan ikincisi ağ olan D variantı var. A-nı atdım. Bir də C variantı var. İndi qaldı digər hissələr. Məsələn, sadəcə ikinci hissəyə baxsaq bura. Görürük ki, qaradır, qaradır. Burada ağ verilib. Mən bilirəm ki, burada qara olsaydı, nəticə yenə qara olmalıydı. Düzdür? Ona görə həmin hissə qara olmamalıdır, mütləq ağ olmalıdır. C variantında qara verilib deyə C-ni atdım. D variantını cavab kimi tapdım. 13 getdi, 14-ə gəlib çatırıq. Minimum KL cəmi lazımdır bizə. Elə buradan görürəm ki, N plus K plus L bərabərdir, axırı 1 ilə bitib də, düzdür? Ya 11-dir, ya da fikirləşirəm ki, yəqin 21-dir. 21 olduğunu düşünürəm. Niyə? Çünki əvvələ 2 çıxıb, yenə də eyni hərfləri toplayıb. Fikir verirsə, MN KL'in cəmi burada da verilib, ML KL'in cəmi burada da verilib. Oradan fikirləşirəm ki, deməli 21 eləyib ki, 1 yazıb 2 yadda, 21, 2 də yadda, 23, göz qarşıya da 2 çıxıb. Yəni bu 2-nin çıxmağından və axırın da buradan 1-lə bitməyindən bilirik ki, bu cəm 21-dir. Yazıram bura 21. Bizə nə lazımdır? Minimum KL. Niyə minimum deyir? Çünki biz burada %100 tapa bilmirik də. K neçədir, L neçədir. O qədər qiymət ola bilər ki, o baxımdan da minimumunu soruşur. Yəni bir çox qiymət ala bilir burada. Minimum fikirləşirəm ki, yəqin 0,1 olar. Amma 0,1 yaza bilmərəm axı. 0 yaza bilmərəm hər hansısa birinə. Niyə? Çünki bunlardan hamısı hər hansısa biri 0 olası olsaydı, əvvəldə də istifadə olunub axı. 0 ilə başlayan 2 rəqəmli ədəd olmazdı. O baxımdan da yanlışdır. Niyə 0,1 olmadı? Olsun yaxşı 1-dən 2. 1-lə 2 yazanda cəmi 3 eləyir. 21-dən 3 çıxanda bu ikisinin cəmi qalır 18. Ona gərək bu da 9 olsun, bu da 9 olsun. Amma bunlar fərqli hərfdir, fərqli rəqəm olmalıdır. Bu baxımdan da düşünürəm ki, K ilə L-in cəmi 3 də deyil. Neçədir? 1 ilə 3, bu cəm 4-dür. Təbii ki, yerləri dəyişə də bilər. 3 olar K, 1 olar L, onu ömrü boyu bilə bilmirik. Onsuz da önəmi yoxdur, bizə cəmini istəyir. 21-dən 4-ü çıxanda bu ikisinin cəmi də olur 17. Nəticədə cəmi 17 olan 2 fərqli rəqəm var, 9 və 8. Hansı-hansıdır bilməsək belə. Və hər şey düz gəlmiş olur. Minimum KL cəmi neçə oldu? 4, yəni B variantı. 15-ci sual gəlib çatdıq. B, F, P-nin cəmini istəyir. Baxaq görək, indi bunu necə taparıq. İpucu hissəsi axtarmalıyıq ki, oradan bir növ sürətli bir şəkildə cavablarımıza gəlib çıxa bilək. Ən rahatı bu alt-alta toplama hissəsinə baxanda görürük ki, 6-nın üstünə P-ni gəlib yazıb bu hissəyə 8. Oradan tez bilirik ki, deməli P 2-dir. Və harada P görürəmsə, yazıram bu P-lərə 2. Görürsünüz, harada P görürəmsə, P-lərə 2-ni qeyd eləmiş oldum. Yenə bir ipucu axtaracağım, görüm, gəlib cavab hissəsinə, növbəti hissələrə necə çıxa bilərəm. Çünki bu hissələrdə artıq çox eləyə biləcəyim bir şey yoxdur. O baxımdan da buralara gəlirəm. Bilirəm ki, ABC-ni F-ə vurub yazır bu hissəyə. Və bura diqqət yetirəndə görürəm ki, ABC-ni F-ə vurub A, 6, S alıb. Yəni burada da S var idi. Burada da S-ni görə bilirəm. Və hansısa bir rəqəm təkrar görsənirsə, xüsusilə baxın, 3 rəqəmli ədədi F-ə vurub təkrar elə 3 rəqəmli ədəd alırsa, əvvəli A, axırı S idisə, burada da əvvəli A, axırı S idisə,
Hə, buradan bilirik ki, deməli F1 imiş ki, biri vurub ABC-yə, elə ABC alıb. Və buradan da bizə demək istəyib ki, B 6-dır. Təkrarən götürüb elə onu yazmışam aşağıya. Oldu. Görs B-nin də 6 olduğunu buradan bildim. Ona görə B-nin 6 olduğunu bildiyimə görə harda B görəmsə, götürüb həmin o B-yə də 6-nı qeyd edirəm. Yenə nə etməliyəm? Yenə düşünməliyəm ki, görün başqa hissələrindən nələr tapa bilərəm. F-lərin də yerinə elə birləri buradan qeyd edirəm. İndi bundan sonra yerdə qalan hərfləri də təbii ki tapa bilərik. Amma baxsaq bizdən nə istəyir? B-nin, F-in, P-nin cəmini. B-ni tapmışıq 6, F-i 1, P-ni də 2. Toplayanda olur 9. Yəni D variantı. Amma təbii ki, əgər inkişaf eləmək istəyiriksə, vərdiş eləmək istəyiriksə, tapa biləcəyimiz yerə qədər getməyimiz daha yaxşı olar. Yerdə qalan hissəni bir növ hardan tapmaq olar? Əslində bir çox yerdən tapmaq olar. Təsadüfən hər hansısa birini deyim. Məsəl üçün, mən görürəm ki, adicə hara olsun? Ya bura olar məsələn. Görüş, bu hissələrə baxanda buradan fikirləşirəm ki, bu ədədi almağım üçün nə etməliyəm? Görüş, bu 3 rəqəmli ədədi vurmalıyam 2-yə, buranı almalıyam. Düzdür? Və bunu da vuranda son hissə hardan formalaşır? Məsələn, deyək ki, buradan elə 2 dəfə 6. Eləyir 12, 2 yazıb 1 yadda, lap baş hissəsindən gedək. Deməli, bir dənə silim buranı. Deməli, bu ədədi, deyək ki, bura vurub, buranı alındırıq da. 2-ni vurub S-yə, ne bilmirəm, neçəs eləyib, yazıb bura K, gizlədib də bizim üçün. Sonra 2-ni vurub 6-ya, eləyib 12, 2 yazıb 1 yadda, düzdür? 2-ni vurur A-ya, 1 də yadda, 10 neçəs eləyir. Mən buradan fikirləşirəm ki, A 5 və 5-dən yuxarı bir rəqəmdir. Çünki A əgər, məsəl üçün, 4 olası olsaydı, 2 dəfə 4, 8, 1 də yadda 9. Bura tək bir dənə rəqəm, hərf yazardı, düzdür? 2 dənə hərf yazmazdı. Ona görə düşünürəm ki, A 5 və 5-dən yuxarıdır. Məsələn, yoxlayıram görün 5 olarmı? Səhv olsa biləcəm. Əslində bilirəm, sadəcə göstərmək istəyirəm sizə. Deməli, A-ya deyək ki, 5 yazsaq. Axırıncı dəfə arada qalmışdıq. 2 dəfə 6, 12. 2 yazıb 1 yadda. 2 dəfə 5, 10. 1 də yadda 11. Görürsünüz, belə onda F-da 1 olur, V-da 1 olur. Ona görə deməli, A 5 olmaz. İndi A-ya nə yaza bilərəm? 6 yaza bilərdim, B-yə 6 olmasaydı. Növbəti nə gəlir? 7 gəlir. Yazdıq 7. 2 dəfə 6, 12, 2 yazıb 1 yadda, 2 dəfə 7, 14, 1 də yadda, 15. Gör, çıxan V, 5. Başqasının üstə düşmədi ki. Düşmədisə deməli, hər şey qaydasındadır. İndi yoxlayıram. Burada 2 ilə 2-ni toplayıb 4. Yəqin ki, əvvəldən 2 yadda gəlib, 6 yazıb. Burada iş yekunlaşıb. Bu üstündə da 2 ilə 5-i toplayanda A-ya 7 düşür. A-ya biz yuxarıda da 7 yazmışdıq. Aşağıda da 7 oldu. Deməli, hər şey qaydasındadır. Görsə artıq harada A varsa, A-lara da götürüb 7 yazaraq davam edə bilirəm. Sonra məsələn, haradan gedə bilərəm? Yəni, bunların hamısı baxın öyrədicidir, həqiqətən belə şeylərə baxmaq. Məsəl üçün, bu ortadakı ədəd nədən alınır? Bunları bir kənara çıxarıb yazsaq, hətta daha qəşəng, rahat görərsiniz. Bu 3 rəqəmli ədədi D-yə vurub yazıb bura. Düzdür, hətta baxın yazıram. 760 neçəsədir. Vurub D-yə, artıq cavabı tapmışıq. Sadəcə öyrənməyimiz üçün bunu edirik, uzadırıq. İstəyən videonu sürətli yığa bilər. Alınıb 20-22, 2-2 MP, 22 MP. PD2 də elə belə, düzdür? İndi mən buradan fikirləşə bilərəm ki, rahatlıqla baxan kimi. D elə bir rəqəmdir ki, 700-ü vuranda 2200-ə çıxıb. Deməli, hər halda D neçə olar? Buradan bilirəm də, 7-ni neçəyə vuranda 22-yə yaxın bir şey alınır, 3-ə vuranda. Ona görə artıq rahatlıqla deyirik ki, D neçəymiş? 3-ümüş ki, görürsünüz 7 dəfə 3, 21 eləyib, əvvəlki yaddalarla bir yerdə 22-yə çıxıb. Görürsünüz D-nin də 3 olduğunu müəyyənləşdirmiş oldum. Burada yəqin ki, qəşəng görsənmir, əssodur. Belə başa düşək. Görürsünüz D-yə də 3 yazdım. Sonra elə D-yə 3 yazmışkən, nəyi 3-ə vuranda 2 alınar?
4'ü buranda alınar da, düzdür? Ona görə C-nin də 4 olduğunu düşünürəm. Görürsünüz, C-yə də 4 yazdım. Harada C görəmsə, yazıram 4. Yoxlayaq, 3 dəfə 4, 12, 2 yazdıq, 1 yadda. 3 dəfə 6, 18, 1 də yadda, 19. 9 yazdıq, 1 yadda, 3 dəfə 7, 21, 1 də yadda, 22. N-də neçə oldu? 9 oldu. Baxaq görək, bu hissə düz çıxır. 6 ilə 2-ci cəmi 8, əla. 7 ilə 9-cu cəmi 16, düzdür? Fikirləşirəm ki, K da 8 olmuş olsun. Eləsin 24, 4 yazaq 2 yadda. İndi bu sütunda 2 ilə 2-ci cəmi 4, 2 də yadda 6, qutardı. Hər şey qaydasındadır. İndi bəzilərimiz deyir ki, düşünür ki, bəs K-ya 8 düşdü. Burada 8 var idi axı. Onun heç bir problemi yoxdur. Əsas odur ki, hərflər bir-birlərindən fərqli olsunlar. Yoxsa açıqda olan hansısa bir rəqəmə tuş gələ bilərlər, uyğun gələ bilərlər, heç bir problem olmaz. Qısacası 15-ci sualı detallı bir şəkildə izahdan sonra ümid edirəm ki, yaxşı bir şəkildə başa düşdük. Belə cavabı onsuz da çoxdan tapmışdıq. D variantı olaraq keçdik 16-cı sualımıza. Greyfrut, meyvə, kompot, içki. Bilirəm ki, greyfrut meyvələrdən biridir. Variantlara gəlirəm. Avtobus nəqliyyatlardan biridir. Kəklik quşlardan biridir. Pediatr uşaqlardan biri deyil. Getdi. Görsəz davamını yoxlamıram. Sərv ağaclardan biridir. Bina tikintilərdən deməyək, tikililərdən biridir. Laf deyilə tikintilərdən biridir, amma tikililərdən biridir. Deyək ki, bunu da saxladıq. Davamına baxaq. Kompot içkilərdən biridir. Benzin mayilərdən biridir. Olsun. Kabab qonaqlıqlardan biri deyil. Yəni, el arasında sənə kabab qonaqlığı verərəm filan, amma yəni, bu biraz mənası çıxır da, düzdür? Tam uyğunlaşmayan bir, deyək ki, sözlər cütüdür. Kağız materiallardan biridir. Peşə, memarlar, daha doğrusu, memar peşələrdən biridir. Düz gəlir. 4 dənə variant, 3 dənə variant arasında qalmışıq hələ ki. İndi davamında yuxarını başqa cür əlaqələndirəcəyik, düzdür? Greyfurt meyvəsindən kompot içkisi hazırlanır. İndi avtobus nəqliyyatından benzin mayesi alınmır da, düzdür? Mənasız gəldi. Cümləmiz görürsünüz, mənasız olur. Sonra bina tikilisindən və yaxud tikintisindən memar peşəsi, görürsünüz, biraz mənasız oldu, alınmır. İndi sərv ağacından kağız materialı hazırlanır. Qutardı. Nə oldu? D variantı. Yəqin ki, bu sualda problem yaşamamışıq. 2-2 ayrı, görürsünüz, bir-bir variantlarda çıxaraq gedə bilirik. Anaqramı həll eləməliyik. Vulkan, zəlzələ, tsunami, daşqın. Fəlakətlərin hamısının adı verilib, zəlzələ deyəndə gözümüzə zəlzələ gəlir, vulkan deyəndə vulkan, tsunami deyəndə tsunami, daşqın deyəndə daşqın, düzdür? Amma fəlakət deyəndə bunlardan hər hansısa biri. Oldu? Yəni, fəlakət daha ümumidir, bunların ümumi adıdır. Amma daşqın, tsunami daha xüsusidirlər burada. O baxımdan doğru cavab nə oldu? Fərqlənən Y variantı. 18. Baxaq görək, burada nə var? Fincan, stəkan, sonra nəlbəki, boşqab, A variantı da, baxın görüm nə oxşuyur? Pilləkən. Məli, hamısı yeməkdə, çayda, yeyib-içməkdə istifadə olunur, amma pilləkən yox. Fərqli variantı tapdıq. 19. Sanguinik, melanxolik, flegmatik, xalorik. Bunlar insan psixologiyasının, temperamentin növləridir, amma evristik bunlar sırasında deyil. Evristik nədir? Buradan yadda saxlaya bilərsiniz. Məsələn, ağlımıza hər hansısa bir qeyri-adi bir fikir gələndə, nəsə bir biz aydınlanma yaşana nə deyirik? Deyirik evrika, düzdür? Həmin o evrika sözündən yadda saxlaya bilərsiniz. Evristik fikir qeyri-adi, təbii olmayan, insanı aydınladan, aydınlanmanın gəldiyi, aydınlanmanın gətirdiyi, bizə fərqli bir, deyək ki, baxış bucağı formalaşdıran fikir anlamına gəlir. Buradan bir növ, bundan sonra ümid edirəm ki, adınızda qalar. 20-ci sual. Qanunuqlu müəyyən edib doğru olan variantı seçməliyik. Bilmirəm necə başlamalıyam. Deyək ki, səhv başlasam. Hər hansısa bir yerdən başlamalıyam da. Görürəm ki, zənciri belə açıb. Ağ ardınca qara kvadrat gəlib. Məsələn, belə eləsəm, buradan başlasam. Ağ, sonra qara kvadrat. Baxın, sonra yenə ağ, qara kvadrat.
Yenə ağ qara kvadrat. Saat əqrəbinin əksinə fırlandım. Amma ikinci sətirdə düz gəlmir axı. Qara kvadrat olmuş olur, amma burada qara kvadrat, ağ kvadrat yazıb. Deməli, başqa bir yerdən başlamalıyam. Deməli, başqa yerdən də başlamaq olar. Ona görə də bu sətri ötürüb üçüncü sətrə keçənlər birbaşa səhv eləmiş olurlar. İndi belə başlasaq, baxın, ağ kvadrat, qara kvadrat. Lap yazaq buradan. 1, 2, 3, 4, 5, 6. Belə daha rahat olur, düzdür? 1, 2, 3, 4, 5, 6. Fikir verin, hər şey düz gəlir. İndi yenə burada da eyni şey eləməliyəm. Qara kvadrat, ağ kvadrat. Görürsünüz, qara kvadrat, ağ kvadrat. 3, 4, qara kvadrat. 5, 6. Ağ kvadrat, qara kvadrat. Aşağıda deməli, eyni qayda ilə gedirik. 1, 2, 3, 4, 5, 6. İndi ağ kvadrat, qara kvadrat olmalıdır əvvəli. Getdi. Üçüncü, dördüncü. Nə olmalıydı? Qara kvadrat, ağ kvadrat. A da getdi. Bunu da atmışdıq başdan. Deməli, 1, 2, 3, 4. Rəqəmlərə diqqətlə baxın. 5, 6. Hər şeyin düzgün olduğu nə oldu? D variantı. 21-ci suala gəlirik. Qatlanmış kağızı açıb doğru variantı müəyyənləşdirməliyik. Kağız yuxarıdan aşağıya qatlanıb, sonra da soldan sağa qatlanıb. Ən sağ tərəfdəki şəkli deməli, əvvəlcə sola doğru açmalıyam. Sola doğru açanda nə olur? Buradakı qara simetrik burada düşür. Buradakı bu qara gəlir, burada düşür. Bir də nə etməliyik? Yuxarıya açmalıyıq. Bu qara hissə burada düşür. Buradakı qara hissələr də gəlib, buralara da düşmüş olur. İndi variantlara baxırıq. Variantlarda görək, səhvi, düzü hardan taparıq. Kağızın bu hissələrə fikir versə kəsilməyib də. B variantında kəsib. Atdıq. Sonra Y variantında da kəsib, Y-ni də atdıq. İki variant arasında qalmışıq. Sağla solda eyni fiqur olmalıdır. Sanki bir növ 5 bucağın parası kimi. Burada dairə verib, burada 5 bucaq formasında bunu da atdıq. Ortada dairə əmələ gəlməlidir. Belə uzun sov dairə yox. D-ni də atdıq. Nə qalmış oldu? A variantı. Qutardı. Başdan baxın, elə belə bölsəydik, bir gözümüzdə burada olsaydı, oradan da uyğunlaşdıra bilərdik. Yəni, bu parça olduğu kimi olduğu yerdə qalmalıdır. Olduğu kimi olduğu yerdə, məsələn, A variantında qalıb. Növbəti suala gəldik. 22-ci sual. 1 ilə 2 nəyə birləşib 5-ə? 1-in kvadratı 2-nin kvadratı. 4 ilə 1-in cəmi oldu 5. Ümumiyyətlə 13 ədədini gördünüzsə, 13 əksər hallarda 2 ilə 3-ün kvadratları cəmindən alınır. 3-ün kvadratı 9, 4-ün kvadratı 16. Toplayanda oldu 25. Deməli, doğru cavab oldu Y variantı. Gəldik 23-cü suala. 23-cü sualda çarpaz bir şəkildə vururuq. 8 dəfə 4 eləyir 32. 7 dəfə 4 olmuş olur 28. 32-dən 28-i çıxanda olur ortadakı 4. 7 dəfə 2 14. 9 dəfə 6 54. 54-dən 14-ü çıxdıq. Oldu 40. Deməli, buradakı hasildən çıxmalıyam da. Ona görə 9 dəfə 3 27. 6 dəfə 4 24. 27-dən də 24-ü çıxanda olmuş olur 3. 23-cü sualın doğru cavabını C variantı olaraq tapdıq. 24-ə çatdıq. İndi bu sətirdə işimiz rahatdır. Düzdür? Buranı tapmalıyam. Bilirəm ki, dairənin üstünə 3 gəlib 8 alıbsa, daha doğrusu kvadratın üstünə 3 gəlib 8 alıbsa, kvadrat deməli 5-dir. Kvadrat 5-dirsə, dairə neçədir? 4-dür. İndi dairə 4-dür, kvadrat 5-dir. Deməli, üçbucaq neçəymiş? 1 imiş. Bu qədər sadə. Üçbucaq 1, kvadrat 5, dairə də 4. 4 ilə 5-in cəmi olmuş oldu 9. 9-dan 1 çıxanda 8. İndi 8-i 4-ə bölürük. Neçə oldu? 2. Yəni B variantı. 25-ə gəldik. 25-ci sualda. İlk 2 rəqəmi bir-birindən çıxır. Görürsünüz, 9-dan 4-ü çıxıb yazıb 5. 9-dan 3-ü çıxıb yazıb 6. 9-dan 2-ni çıxırıq, yazırıq 7. Sonra ikinci rəqəmdən 3-cü rəqəmi çıxır. 9-dan 2 çıxıb yazıb 7. 9-dan 6-nı çıxıb 3 yazıb, 9-dan 1-i çıxırıq, yazırıq 8. Və ən sonda da fərqli rəngdən istifadə edək, qəşəng görsənsin. Sonuncu rəqəmdən əvvəldəki rəqəmi çıxıb. Görürsünüz, 7-dən 2-ni çıxdıq 5. 8-dən 6-nı çıxdıq 2.
6-dan 1-i çıxdıq, 5. Nə alındı? 785. Doğru cavab oldu. D variantı. 26-cı suala gəlirik. Aradakı artımları yazsaq. 4 artıb, 9 artıb, 16 artıb, 25 artıb, yəqin ki artıq bizə nəsə deyir. 36 artıb, 49 artıb, indi 64 artar. 2-nin kvadratı, 9 3-ün kvadratı idi. 4-ün kvadratı, 5-in kvadratı, 6-nın, 7-nin, indi 8-in kvadratı qədər, 64 qədər artmalı idi. 140-ın üstünə 64 gələndə oldu 204. 204 də C variantındadır. 27-ci sualımıza çatdıq. Ədədlər azala-azala gedir. 92-dən 74-ə fikir verirsə, arada nə qədər fərq var? 18 var. Niyə? Çünki 9-u 2-yə vuranda 18 eləyir. Oldu 74. 74-dən 46-ya. Arada 28 vaid fərq var. 74-dən 28 çıxıb, olub 46. 46 çıxılsın, 4 vur 6, 24, olub 22. 22 çıxılsın, 2 vurulsun 2, yəni 4, olub 18. 18-dən də 1 vurulsun 8-i. 8-i çıxanda olmuş olacaq 10. 27-ci sualda xoşbəxt elədik. Gəlirik 28-ci sualımıza. Görək burada nə etməliyik. Ağ dairəni tapmalıyıq. Başlayaq sürətli bir şəkildə tapaq. Burada da ağ kvadrat var, burada da ağ kvadrat var. Atdıq, getdi. Sonra bilirəm ki, ağ kvadrat 2 dənə romba bərabərdirsə. Onda belə eləyə bilərəm də. Ağ kvadratın əvəzinə və yaxud 2 dənə rombun əvəzinə ağ kvadrat yazıram. Buradan da ağ kvadrat, buradan da ağ kvadratı silirəm. Nəticədə bir dənə ağ dairə bərabər olur bir dənə ağ kvadrata. Bir dənə ağ dairə bərabər oldu bir dənə ağ kvadrata. Cavab B oldu. Amma diqqətlə baxanda görürəm ki, ağ kvadrat həm də nəyə bərabərdir? 2 dənə romba. Deməli, ağ kvadratın əvəzinə 2 dənə romb da yaza bilərəm də mən istəsəm bura. Ona görə ağ dairə həm də nəyə bərabərdir? 2 dənə romba. Deməli, doğru cavab həm B variantıdır, həm də D variantı. 29-cu sual. Bucaq sayı az olan fiqurlara baxanda çox vaxt işimiz daha rahat olur. Fikir verirsə 3 dənədir tərəfi bucağı. Eyni şeydir. 51-i 3-ə böləndə eləyir 17. 68-i 4-ə böləndə olur 17. 85-i 5-ə böləndə olur 17. Deməli, nəyisə biz bölməliyik 6-ya olmalıdır 17. Deməli, nə etməliyəm? Necə ki 17 vur 3. İçəridəki 51-i verir. Mən 17 vur 6 da içəridəki 102-ni verməlidir. Deməli, doğru cavab nə olmalıymış? C variantı. Yəni, içəriyə 102 yazılmalıydı ki, 6-ya böləndə bir növ 17 eləmiş olsun. 30-cu suala gəlirik. Belə bir tərəzi sualıdır. Sürətli bir şəkildə baxaq görək nə eləyə bilərik. Mərkəz hissəyə yazıram 0, 1, 2, 3, 4. Sol tərəfdə 1, 2. Sual şərəsində x yazırıq, başlayırıq həll eləməyə. 8 kiloqram ikinci pillədədir, düzdür? Yazıram 2 vur 8 plus 15 1-dədir deyə 15 vur 1 və yaxud da 1 vur 15 birinci deyək bölgüləri yazaq, lap sistemi olsun. Sol tərəfdən işimiz getdi, bitdi. Sağ tərəfə gəlirəm, bərabərdir. X ikinci pillədədir, yazıram 2 vurulsun x plus 5 kiloqram 4-dədir deyə yazıram 4 vur 5. Nəticədə 16 plus 15 bərabərdir 2x plus 20. 20-ni atıram sol tərəfə, 31-dən 20-ni çıxanda qalır 11 bərabərdir 2x-a, x da bərabərdir 11 bölünsün 2, 5 tam, onda 5-ə. Deməli, doğru cavab oldu 30-cu sualımızda A variantı. 31-ci suala gəlirik. Qara xəttin sağ tərəfindəkilər nəticədir. Görürük ki, 7 və 2. Elə bunları vuranda bu 14 alınır. Oradan fikirləşirik ki, bir növ bu 7 ilə 2-ni 14 hasilini saxlamağa çalışmalıyıq. Onda mən düşünürəm ki, bura 1-dirsə, burada 1 olar. Ya elə 1 vur 7 vur 1 vur 2 14 eləyər. Ya da 7 vur 2 14 hasilini bunların ikisinin hasilinə bölər. İndi baxaq görək, C burada 1 isə hamısına 1 olmalıdır. Görək necə uyğunlaşdıra bilirik. Əgər hamısının hasilini tapsaq, onda 64 eləyəcək. Düzdür, 4 dəfə 2 8 vur 8 64. Amma 4 ilə 8-i bir-birinə vursaq, onlar 32. Bunları da 1 ilə 3-cünü də bir-birinə vursaq,
Olar 2, 32 bölü 2 eləyər 16. Görürsün də 12 vurulsun 5, 60 bölünsün 1 vurulsun 3. 3 elədi 20. İndi 4 vurulsun 3, 12 bölünsün 1 vurulsun 1. Yəni 1-ə böləndə oldu 12. Doğru cavab oldu B variantı. Bu sualımızda bildik. Növbəti sualımıza gəldik, çatdıq. Riyazi əməldən olan indi bu sualımızı götürürük. Qara dairənin görürük ki, sol tərəfi 16-dır. Yazırıq 2A bərabərdir 16. Sağ tərəfi 18, 3B bərabərdir 18. 2A 16-dırsa, A deməli 8-dir ki, 2-yə vuranda 16 eləyib. A-nın yerinə yazdım 8, 3B 18 isə B də deməli 6-dır ki, 3-ə vuranda 18 eləyib. B-yə də yazdım 6. 8-in kvadratı 64, çıxılsın 6-nın kvadratı 36 plus 3 dəfə 6 da eləyir 18. Düzdür? Nəticədə 64-dən 36-nı çıxanda oldu 28. Üstünə də 18-i gəlirəm. Olmuş olur 46. Deməli doğru cavab nə oldu? D variantı bu sualımızda tapmış olduq. Növbəti işarənin solu 12-dir, sağı 6-dır. Bu işarə hardadır? Burada. Soluna yazdım 12, sağına yazdım 6. A 12-dir, B də 6-dır. 6 dəfə 12 72, üstünə də 7 dəfə 6 42 gələndə eləyir 114. 114-ü 3-ə bölürük, olur 38. Deməli sağ tərəfdən bütövlükdə alındı 38. Neyirsən Luna? Hə, Luna mane olur mənə uşaqlar. Deməli, nəyi 2-yə böləndə 38 eləyir 76-nı. Düzdür? Deməli, çarpaz vururuq 38-dən 2-ni bir-birinə. Alınır 12, 3 bucaq 6, vurulsun 3. Bir də nə var burada? Plus 4 bərabərdir 76. Düzdür? Bu plus 4-ü atıram sağ tərəfə. 76-dan 4-ü çıxanda olur 72. Nəyi 3-ə vuranda 72 eləyir. X kimi yanaşsam, x vurulsun 3, 72, düzdür? X da bərabərdir. 72 bölünsün 3 olur 24. Deməli, B variantı olaraq 33-cü sualımızı tapdıq. 34. Kök altı ifadələrə baxın. Hər yerdə kök altı var da. Burada kök altı yazıram. Lap yeri gəlsə burada yaza bilərəm. İndi kök altılara fikir verməyin. 3 vurulsun 2, 6. 6 vur 5, 30. 30 vur 2, 60. 60 vur 3, 180. Qutardı. Deməli, kök altıda 180. Oldu doğru cavab A variantı. Növbəti suala gəlirəm. Fərid istirahət günləri hava şəraitindən asılı olaraq ya evdə oturub kitab oxuyur, ya dostları ilə görüşür, ya da digər bir işlə məşğul olur. Yalnız qar yağanda və hava küləkli olanda Fərid evdə oturub kitab oxuyur. Baxın, deməli, yalnız qar yağanda və hava küləkli olanda deyir Fərid evdə oturub kitab oxuyur. Onda deməli birbaşa cavaba gəlmək istəyirəm. Gəlim görüm hardadır. B variantına diqqətlə baxın. Görürsünüz yazıb ki, əgər hava küləklidirsə və Fərid evdə oturub kitabı oxumursa, deməli qar yağmır. Niyə? Çünki hava küləkli olanda, qar yağanda evdə oturub nə edirdi? Kitab oxuyurdu. İndi hava küləklidirsə, Fərid evdə oturub kitab oxumursa, deməli qar yağmır. Çünki küləklidirsə, qar da yağırdısa, o ancaq evdə oturub kitab oxuyurdu. Düzdür? Yox, əgər kitab oxumursa, deməli qar yağmır. Ona görə doğru cavab nədir? B variantı. Davamını da oxumaq olar. Yalnız hava günəşli və küləkli olanda buna imkan ver. O dostları ilə bir görüşür. Verilən şərtlərə, ay Luna, uşaqlar, Luna'ya baxmaq istəyirsiniz. Buna imkan vermir. Hə. İndi özüm görürəm. Ən yaxşısı kameram bağlayım. Luna getdi. Əgər qar yağarsa və hava günəşli deyilsə, o zaman Fərid evdə oturub kitab oxuyacaq. Yazmışdı. Yəqin ki, yuxarını oxuyanda yanlış olduğunu görə bilirik. Çox qalmamaq üçün üzərində. Sürətli gedirəm. Əgər qar yağırsa və Fərid dostları ilə görüşmürsə, deməli hava günəşli deyil deyir. Yanlışdır. Görürsünüz, ümumiyyətlə qar yağmaq, sonra havanın günəşli olmağı, görürsünüz, bunları qatıb bir-birinə, elə buradakı yalnız hava günəşli və küləksiz olanda o dostları ilə görüşür cümləsini əlaqələndirsək, rahatlıqla tapa bilirik səhv olduğunu. Yəni, buradakı cümləyə əsasən həm deməli günəşli olmamalıdır,
dostları ilə görüşmürsə, həm də küləksiz olmamalıdır. Düzdür? Yəni buranı inkara çeviribsə, deməli oradakı cümlədəkilər inkara çevrilməlidir. Qarın bir aidiyyatı yoxdur. Əgər hava küləkli və günəşlidirsə, onda Fərid dostları ilə görüşəcək. Yox, nə vaxt dostları ilə görüşürdü? Günəşli və küləksiz olanda, küləkli yazıb. D-ni də atdım. Y-də əgər qar yağarsa və hava günəşlidirsə, o zaman Fərid evdə oturub kitab oxuyacaq. Nə vaxt kitab oxuyurdu? Qar yağanda və küləkli olanda, günəşli olanda yox. Qısacası yenə baxmıram deyib hamısına baxmış oldum. 36. Doğru variant tapmalıyıq. Arı həşəratlardan biridir. Kalibri də quşlardan biridir. Sıpağa məməli deyil, sürünür. Şirpənglərdən biri deyil. İlan kobralardan biri deyil. Kobra ilanlardan biridir. Yeri dəyişik olmalıydı. Balina balıqlardan biri deyil. Balina məməlidir. Getdi. 37. Doğru variantı tapmalıyıq. Ağacda yarpaqlar olur. Düzdür? Ağızda da dişlər olur. Daşda qayalar yox. Dilimdə çörəklər yox. Ölkədə dünyalar yox. Dünyada ölkələr olardı. Gildə torpaqlar yox. Deməli, doğru cavab oldu D variantı. 38-ə gəldik, çatdıq. Görürük ki, buradakı dairəni bir bütöv formada götürüb, bir də aşağı hissə var, kənarda qalan hissə. Buranı yuxarıya qaldırıb. Biz də bütövlükdə bu altı bucaqlını götürməliyik. Düzdür? Bir də kənarda qalan bu aşağıdakı hissə var ki, bu da yuxarıya qalxmalıdır. Hardadır? D variantında. 39-cu sual. Görək 39-cu sualı necə həll edirik? Diqqətlə baxıram. Ən kənarda olan üçbucaq hardadır? Ən iç hissədə. Deməli, ən kənarda olan dairə harda olmalıdır? Ən iç hissədə. Ən iç hissəsi dairə olan şəklimiz biraz pis görsənir. B variantıdır. Qutardı. Cavabı tapdıq. Sonra bu üç dənə düzbucaqlı var. Fikir verirsə kənardadır iç-içə. 1, 2 və 3. İçəridəki bu üç dənə üçbucaq da iç-içə kənarda olmalıdır. Həqiqətən də 1, 2, 3. Qutardı. B variantı doğru cavabdır. Ədədlərlə şifrələnib bir miras sözü hansı ədəddir? Bilirik ki, şifrə sualıdır. Sürətli yazacağım. Birinci hərflərinə baxsam. T, T, M, M. Yalnız I fərqlidir də birinci hərflərində. Burada da 4, 4, 5, 5. Fərqli olan hansı rəqəmdir? Birinci rəqəmlərdən 2. Deməli, I-nin şifrəsi 2-dir və 2 ilə başlayan 23, 124. Yalnız 2 ilə başlayan bir dənə bu sözdür deyə, bu ədəddir deyə iqlimin şifrəsidir. Bizə nə lazımdır? Miras sözünün şifrəsi lazımdır. Artıq M-i tapdıq ki 4-dür, I-ni tapdıq ki 2-dir. Sonra baxıram, başqa tapdığım hərf varmı? Yoxdur. Deməli, əvvəli 42 olmalıdır. Əvvəli 42 olan tək miras deyil də, düzdür? Misal da var. Ona görə digər variantları açsam, yenə də iki variant arasında qalmış oluram. Diqqətlə baxanda miras sözündə növbəti hərflərin şifrəsini tapanmasam da, el hərfi 1-dir də. Misal el hərfindən ibarətdir deyə sonunda. Axırı 1-lə bitən şifrə misala uyğundur. Deməli, yerdə qalan 42, 798 ədədə avtomatik mirasa uyğundur. Artıq davamını getmirəm. Şifrə sualıdır. Düşünürəm ki, geri qalanından özünüz də məşğul ola bilərsiniz. 41-ci suala çatdıq. 41-ci sualı 4 dənə eyni olan lazımdır bizə. Baxaq görək indi necə taparıq. Ortası eyni olanlara baxıram sürətdə. Məsələn, B variantında qara dairənin yuxarısı ağ dairədir, sağı üçbucaq. Y variantında qara dairənin yuxarısı ağ dairə, solu üçbucaq. Deməli, B ilə Y fərqli qruplardadır. B ilə Y 4 dənə eynidən ikisi ola bilməz. İndi B ilə Y harda varsa o variantları atıram gelir. Sonra ortası eyni olan başqa bir şey görə bilmirəm deyə elə qara dairə yuxarısı ağ dairə formasından yanaşacağım digər variantlara. Məsələn, F variantına buradan baxanda qara dairənin yuxarısı ağ dairə, solu üçbucaq. Qara dairənin yuxarısı ağ dairə olanda solu üçbucaq olan Y idi. Ona görə F Y-nin qrupundadır. Deməli, F ilə Y bir variantda olmalıdır, mütləq. Eyniləri tapmağımız istəyirdi də. F ilə Y-nin eyni variantda olduğu qalır A variantı. Qutardı, cavabı tapdıq. Yenə də yoxlayaq görək A ilə C də həqiqətən Y ilə F-in qrupundadır, yoxsa yox.
Məsələn, D variantına buradan baxsam, qara dairənin yuxarısı, ağ dairə, sağı üçbucaq. B-də belə idi də, düzdür. Ona görə D həqiqətən də B-nin qrupundadır. Görürsən, ona görə A variantında yoxdur. Məsələn, A-ya baxsam, ağ dairəni fırladıram bura. Ağ dairə burada olanda. Qara dairənin yuxarısı, ağ dairə, solu üçbucaq. Görürsən, A həqiqətən də Y ilə F-in qrupundadır. Eyni şəkildə C-də qara dairəni fırladıram bu tərəfə. Fırladanda. Qara dairənin yuxarısı ağ dairə, sağı boz dairə, deməli sol tərəfinə də ağ üçbucaq düşəcək. Həqiqətən C bu qrupdandır. Deməli 41-ci sualı tapdıq. Bu arada tetraedrdə üçbucaqları o tərəf bu tərəfə rahatlıqla fırlada bilirik. 42-ci suala çatdıq. İndi bizə lazımdır ki, bu boşluğu hansı fiqurlarla doldura bilərik, bu şəkli yenə simetriyasını qoruya bilərik. Gəlirəm, sürətli bir şəkildə çəkirəm. Necə ki, bu hissələr görürsünüz, təkrarlanır, eyni simetrik şəkildə. Buranı da elə doldurmalıyam ki, həmin o şəkil qəribə bir formaya düşməsin, öz elə bir nizam intizamını qorumuş olsun. Düşünürəm ki, buranı belə bölməliyəm. Buranı da belə bölməliyəm. Eyni şəkildə buranı da belə bölməliyəm. Və baxıram, bilirəm ki, bu hissə görürsünüz, qara olmalıdır. Baxın, buradakı kimidir də, düzdür. 1, 2, 1, 2, düzdür. 3, 4. Təkrarlanıb da yenə 3, 4. Bu arada bu rəqəmləri sonra silərik. Bir dənə yazım sonra. Sonra bura 5 olsa, burada qaralanmalıdır. Və yaxud da elə yazım bura 5, 6, araları qara ilə qalıb deyək. Görürsünüz, indi digər hissələrə baxıram, görün başqa qara harda olacaq. Məsələn, buralar, baxın, A, B, C, D-nin ortası qaradır. A, B-nin yuxarısı da qaradır, C, D-nin aşağısı da qaradır. Bunlara da A, B kimi yanaşsam, yuxarısı qara. A, B, C, D-nin ortası qara, C, D-nin aşağısı da qara. Yəni, belə bir şəkil alınır. İndi bizə nə lazımdır? Bu çəkdiyimiz bu hissə var ha. Aşağıdakı bu parçalardan hansılardır bu hissədən dolduram? Məsəl üçün, belə yanaşacağım. Baxın, bura var ha, bura. Bu fiqur bizdə var. Hardadır? 5-ci fiqurda. Sonra yuxarısı qara, aşağısı 2 dənə ağ olan. Hansı fiqurdur? 7-ci fiqurda. Bir dənə var. Bura sol ağ, sağı qara olan. 2-ci fiqur. Oldu 2, 5, 7. 2, 5, 7. Mələ hardadır? D variantı doğru cavabı tapdıq. Getdi. Deməli, 42-ci sualı bildiyimizə görə keçirik növbəti suala. 43-cü sual. 2-dən 5-ə 4 artıb, 6 artıb, 12 artıb. Buradan da bir 4 artmayıb, burada 3 artıb. Aha, buradan da baxın 2-yə vura-vura gedir deyə bilərəm. Və yaxud da gör sonra 24 artıb, 48 artıb, indi 96 artmalıdır da. Və yaxud da belə də eləyə bilərəm. Deyərəm ki, 2-ni 2-yə vurub 4, üstünə 1 gəlib 5. 2-yə vurdu 10, 1 gəldi 11. 2-yə vurdu 22, 1 gəldi 23. 2-yə vurdu 46, 1 gəldi 47. 2-yə vurdu 94, 1 gəldi 95. 2-yə vurdu 190, 1 gəldi 191. Oldu B variantı. 44-cü sual. Eldən yol gedir. 4 tərəf olan fiqura, bir də 3 tərəf olan fiqura. 4 ilə 3-ü toplayır, 2 dənə xət çıxıb da eldən. Vurur 2-yə, eləyir 14. Görsə ona görə elə yazıb 14. S-də də belədir də, S-dən yol gedir. 4-ə, bir də 3-ə. Yenə 4 ilə 3-ü toplayıb, S-dən 2 xət çıxır deyə, vurub 2 eləyib 14. S-də 14 yazıb. Bəs C-yə niyə 21 yazıb? Ona görə ki, C-dən yol gedir 4-ə, C-dən yol gedir 3-ə, C-dən yol gedir 0-a. Görürsünüz, yazıram 4, 3, dairəni 0 dərəcə bucaq kimi qəbul edirik, 0. Toplayanda 7 eləyir, bəs C-dən neçə xət çıxdı? 3 dənə. Vurdum 3-ə, oldu 21. Ona görə C-yə yazıb 21. Bizə nə lazımdır? M lazımdır. M-dən yol gedir 3-ə, bir də M-dən yol gedir yenə 3-ə. 3-dən 3-ün cəmi eləyir 6, 2 dənə xət var deyə 2-yə vurur, olur 12. Yəni, doğru cavab B variantı.
45-ci suala gəldik. 2-yə görürəm ki, 1 bu birləşir, 1 də bu. Düşünürəm ki, 2 bu 2 dənədən alınıbsa, bunların hər biri 1-dir. Buradakı 2-yə təkcə bura birləşir. Deməli, bizim bu xətti parçamız tək başına 2-dir. Sonra məsələn, bura 4 yazıb. Niyə? Çünki 1 birləşir bunun solundakı 2, bir də birləşir küncdən bura 1, yan tərəfindən də bura 1. Nəticədə 1, 1, 2 toplayanda eləyir 4. V-yə birləşən 1-dir, bir də 2-dir. Topladığı oldu 3. M-ə birləşən küncdən 1-dir, bu küncdən də 2. Topladığı oldu 3. 3-lə 3 bir yer neçə elədi? 6. Qutardı. Məsələn, deyə bilərsiniz ki, bura niyə 4 yazıb? Ona görə ki, yuxarısında 2 birləşib, solunda da 2. Toplayan neçə eləyir? 4. Sağındakı ədədi filan nəzərə almırıq, ancaq o rəngli birləşən hissələrdən bir məna çıxarmağa çalışırıq. 46-ya çatdıq. Sağda bir ay ərzində düyü məhsulunun müxtəlif sortlarının satışını əks etdirən diaqram verilib. Bilirəm ki, bütöv dairə 360 dərəcədir. Onda 360 dərəcədən çıxsam 144 plus 144-ü, yəni 288-i eləmiş olacaq 72 dərəcə. Deməli, bura 72 dərəcədir. Amma cavab 72 deyil. Niyə? Çünki satılan düyünün neçə faizini 3-cü sort düyü təşkil edib deyir. Neçə dərəcəsini demir ki, 72 götürək. Neçə faizini deyir. Bütöv 360 dərəcə hamısıdır da. Bütöv 360 dərəcə deməli 100%dir. Üçüncünü soruşur deyə 72 dərəcə də x faizdir. X bərabərdir 72 vurulsun 100 bölünsün 360 dərəcə. Bunlar gedir bir-birindən, olur 5, 100-ü 5-ə böldük, oldu 20. Deməli, doğru cavab oldu Y variantı. 46-nı bildik, gəldik çatdıq 47-yə. 4 fəhlə işi 9 günə qurtarır. Eyni işi neçə fəhlə yarım günə qurtara bilər? Baxın, işimiz çox sadədir. Yazıram. 4 fəhlə 9 günə qurtarır bir işi. Nə işidir bilmirəm. İndi eyni işi, həmin o eyni işi, bir işi deyir neçə fəhlə. Görürsünüz, x yazıram aşağısına. Neçə fəhlə yarım günə. Yazıram 2-də 1 günə qurtarar. İndi burada əsas bilməli olduğumuz nədən ibarətdir? Məsələn, baxın, mən sizə deyirəm ki, özümü atıram. 100 fəhlə işi 20 günə görür. Desəm, 500 fəhlə həmin işi neçə günə görər? Yazıram x günə. Məntiqlə fikirləşirik ki, daha çox fəhlə işə qoyulubsa, deməli onda daha az vaxt itirərlər də, vaxt azalar. Əgər gördünüz ki, fəhlə sayı da artır, vaxt sayı da artırsa, məsəl üçün deyirəm, o halda, yəni artım olursa və yaxud da azalma olursa, ona biz həmişəki qayda ilə çarpaz vuraraq gedirik. Yox, əgər görürsə ki, işçi sayı artıb, nəticədə vaxt azalıb, görürsünüz, bir-birinə əks işarələrdirsə, onda çarpaz vurmuruq. Həmişə bildiyimizin əksinə düz vuraraq gedirik. Baxın, ona görə nə edirəm? Bunları belə düz vuracam. Baxın, düz vururam, gedir. Bunları yenə çarpaz formada vuracam, gedəcək. Baxın, nəticədə yazıram 4 vurulsun, 9 vurulsun 1, bərabərdir. X vurulsun, 2-də 1 vurulsun 1. Alında 36 bərabərdir 2-də 1x. Deməli, x də bərabərdir 36 vurulsun 2, 72. Deməli, 72 fəhlə lazımdır ki, əvvəl 4 fəhlə idi, az idi də 9 günə bitirirdilər. İndi artıq daha çox fəhlə olduğuna görə yarım günə bitirirlər. Qutardı, cavabı tapdıq. 48, qatar 72 km/saat sürətlə hərəkət edir. Deməli, 1 saata 78 km sürətlə. 25 km uzunluqlu olan tuneldən keçir, qatarın uzunluğu da 12 km. Neçə dəqiqə sonra qatar tam olaraq tuneldən keçəcək. 1 saat 60 dəqiqədir, dəqiqə ilə istir deyə yazıram 60 dəqiqəyə 78 km sürətlə gedir. Mən 60 dəqiqəyə 78 km keçər anlamındadır bu. Tunelin uzunluğu baxın 5 km-dirsə bu. Yadda saxlayın ki, qatar həmin o tuneli keçmək üçün bu 5 kilometri keçməlidir. Bir də öz uzunluğunu keçməlidir. Çünki qatar, deyək ki, bu indi qatarımızdır, kör-kobud.
Qabiliyyətim yoxdur, üzrlə hesab edin. Bu da paravoz olsun. Hə, buradan baxın, daxil olur ha, ayağını atda içəriyə. Həmin andan hesablanır ki, bu artıq buranı keçməyə başlayır. 5 kilometr bura, düzdür? Əgər belə dayanıbsa qatar, çıxmış sayılmır. Ona görə bu son təkəri buradan çıxmalıdır ki, yəni öz uzunluğu qədəri buradan çıxmalıdır ki, çıxmış sayılsın. Öz uzunluğu da nə qədər? 0,2 kilometrdir. Deməli, həmişə qatarın öz uzunluğu ilə tuneli toplayacaqsınız. Biləcəksiniz ki, həmin o neçə ədəd verirsə, o ədəd qədər, o kilometr qədər keçməlidir ki, tuneli tam çıxmış sayılsın. Sadəcə bunu həll eləmək qalır. Deməli, 1 saata 60 dəqiqə 78, tez bunları topladıq, qatarın uzunluğundan tunelin uzunluğu. Həmişə belə yadda saxlayın. 5,2 kilometrdə x. X bərabərdir 5,2 vur 60 bölünsün 78. Qalır sadəcə bunu hesablamaq. Bunu hesablayandan sonra nə elədirsə, cavabımız odur. İndi sıfıra görə 52 vur 6 şəklində yaza bilərəm bunu. 52-ni 6-ya vuranda eləyir 312. 312-ni də 78-ə böləndə eləmiş olur 4. Deməli, 4 dəqiqəyə qatar həmin tuneli keçmiş olacaq. 49-cu sual. Şagird 23 qələm alarsa, deyək ki, özümdən atıram. Qələm məsələn 10 manatdır. Onda 23 dənə qələm alan neçə eləyir? 230 manat eləyir də. Təsəvvürün ki, 55 manat da əlavə artıq pulu qalır. Ona 230 plus 55, 285 manat pul olmuş olur şagirdin. Deməli, biz konkret olaraq neçə qələm alırıqsa, qələmin qiyməti nədirsə, həmin o pula vurulur, o qədər xərc çəkmiş oluruq da. İndi bilmirəm axı mən neçəyədir qələm. Ona görə yazıram ki, qələm olsun x manat, bu qələmə xərclənilən pul, bu da cibində qalan. Cəmi bu qədər pulu var. Nə gəlir deyir, həmin o qələm neçəyədirsə 26-dən alsa, onda da 10 manatı qalır. Bu da ümumi pul ifadə edir, bu da. İndi bunu həll edən kimi işim rahatdır. 26x-dan 23x-i çıxıram. 3x bərabərdir, 55 çıx 10, 45. X də bərabərdir, 15. Tapmış oluram ki, neçəymiş? 15 manatıymış. Nəyin pulu? Bu qələmin qiyməti, qələmin pulu. İndi bizə nə lazımdır? Şagirdin neçə manatı var, o lazımdır. Mən 23 dənə qələm alıbsa, 23-ü vururam 15-ə, neçə eləyir? 230 oradan, 115 də oradan. Düzdür? 345. 345-in üstünə də bu 55-i gələndə 55 manat da artığı qalmışdı da. 345 plus 55 nəticədə elədir 400 manat pul. Deməli, tapmış oldum ki, doğru cavab olmuş olur. D variantı 49-cu sualımızda. Və yaxud 15-i burada yaza bilərdik. 260, 5 dənə də 130, 390, bəli, 10 manatda gələndə həqiqətən 400 manatı verir. 50-ci sual üçün isə çox da özümüzü yormağımıza gərək yoxdur. Sadəcə nə edirik? 11 dəqiqə çıxılsın, 60 vurulsun saat, modulda bölünsün 2 düsturundan istifadə edirik. 11 vurulsun, dəqiqəmiz 12-dir, çıxılsın 60 vurulsun, saatımızda 6-da. 66-ya vuran 360, düzdür? Mənfi 360-dan da bu 132 eləməlidir. Görüm elə 20, bəli, 130. Çıxanda neçə eləmiş olacaq? 360-dan 132-ni. 224 müsbət moduldan çıxır, düzdür? Daha doğrusu 228. Onu da 2-yə böləndə olmuş olur 114. Qutardı. Doğru cavabı tapmış olduq. Deməli, mənfi 360-dan 132-ni çıxanda 228 eləyirdi, mənfi 228. Modulda o mənfi itir, 2-yə də böləndə 114 almış olur. Bundan da 50 sualın hər birini bitirmiş olduq. Əgər nəsə qarışıq gəlirsə, rəylərdə yazıb bildirə bilərsiniz. Nə demişik? Əl soda həvəsindən düşmürük, maksimum dərəcədə motivasiya oluruq. Növbəti izahlarda görüşərik. Uğurlar, hələlik.